Mən Məmmədova Aysel, Riyaziyyat İnformatika 1-ci kurs hazırlıq tələbəsi. Burada təqdim elədiyimiz 3 ölçülü şəkillərdir, bir də illüzyonlardır. 3 ölçülü şəkillərdə diqqətlə baxanda bunun içərisində hər hansı bir şəkil görünür və biz onu burada tapmalıyıq. Əsasən bunu özümüzə yaxın tutmalıyıq, sonra biraz özümüzdən uzaqlaşdıran zaman onun içərisindəki şəkillər üzə çıxır. Bu illüzyonlarda isə baxanda əsasən 2, 3, 4 daha artıq şəkillər görsənir. Bu qədər.